İzleyiciler. Buz kimi sudu ha, buz kimi. 30 metre. 30 metreden aferin. Gelir bura. Buradan da ikinci mertebesi, ikinci pillesi. 10 metre de buradır. Ölçülür aşağıda. Orayla geldik. Beşlerim buradadır. Geri dönüş yolumuzdu. Biraz əziyyətlidir. Biraz da çox çətindir. Balkonlar qırılıbdır. Bu torpaqdan sürüşə-sürüşə həm də 15 kilo yüklə qalxmağa olmur. Biraz sürünə-sürünə qalxırıq. Ya Allah! Çatdıq bura. Yokuşta tepeye kalkından sonra buradan biz aşağı geldiğimiz çaya yeniş edeceğiz. Buradan da yol bizim için rahat olacak. Oraya geldiğimiz çaydı. Gəldiyim yolun tam təpəsində durmuşam. Meşəni seyr eləyirəm. Bu yolla düz aşağı
Gəldiyim çayın axarına yenəcəm. Elə gözəl sakit meşəlikdir. Saat 5:20 dəqiqə. Yenim aşağı.